Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakının Xətai rayonunda məktəbli qız intihar edib. Məlumatlara görə, Xətai rayonunda çox mərtəbəli binada 2005-ci il təvəllüdlü Xumar Babayeva özünü yaşadığı binanın 7-ci mərtəbəsindən atıb. İntihar edən Xumar Babayeva binanın qarşısında dayanmış 1984-cü il təvəllüdlü Zahid Niyazovun üstünə düşüb. Hadisə nəticəsində 17 yaşlı Xumar aldığı xəsarətlərdən hadisə yerindəcə dünyasını dəyişib. Zahid Niyazov isə ağır xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Paytaxta özünü qazi kimi təqdim etməklə hərbi geyimdə əlil arabasında dilənçilik edən şəxsin əməlləri polis tərəfindən ifşa olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda deyilir ki, Ağdaş rayon sakini 1996-cı il təvəllüdlü Ümid Məmmədov daha asan və daha çox qazanc əldə etmək məqsədi ilə ənənəvi üsullardan kənar yollarla dilənçilik fəaliyyəti ilə məşğul olub. Sağlamlıq vəziyyəti qaydasında olan heç bir əlillik dərəcəsi olmayan Məmmədov barəsində araşdırmalar davam etdirilir deyə Nazirlikdən bildirilib. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik tədbirlərinə əməl olunmaqla planlı şəkildə utilizasiyası ediləcək. Proses mayın 4-dən 7-sinə dək Seyfəli poligonunda həyata keçiriləcək. Aparılan partlayış işləri ilə əlaqədar ictimaiyyətə əlavə məlumat veriləcək deyə Nazirlikdən bildirilib. Müdafiə Nazirliyinin bir digər məlumatı da mövqeylərimizin yenidən ermənilər tərəfindən atəşə tutulmasıdır. Belə ki, Nazirlikdən bildirilib ki, mayın 2-si axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçi rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Kəlbəcər rayonunun Zeylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, şəxsi heyət və texnikada itki yoxdur deyə Nazirlikdən bildirilib. Hərbi jurnalist Andrey Çaplyenkonun verdiyi məlumata görə ruslar yenidən Mariupoldakı Azovstal zavoduna hücum etməyə çalışıblar. Xəbəri Azov alayının komandir müavini də təsdiqləyib. O deyib ki, Rusiya aviasiyası Azovstal ərazisini bir neçə saat dayanmadan bombalayıblar. Qeyd edək ki, Azov alayı mülklərin təxliyəsindən sonra rusların Azovstala hücum etdiyini bildirmişdi. Hücum zamanı 5 rus işğalçısı məhv edilib. Ukrayna Silahlı Qüvvələri bir sıra istiqamətdə əks hücum əməliyyatı keçirib. ABŞ Müdafiə Nazirliyindən verilən məlumata görə ruslar Donbasa doğru irəliləmək üçün Xarkova ələ keçirməyə və onu saxlamağa ümid edirdilər, lakin daha da geri çəkilməyə məcbur olublar. Əks hücum Rusiya ordusunun Xarkovdan 25 kilometr geri çəkilməsinə imkan verib. Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsi bütün dünyanı qorxuya salacaq məlumat paylaşıb. Belə ki, məlumatda deyilir ki, mayın sonu iyunun əvvəlində Rusiya Federasiyası Ukrayna ilə həmsərhəd rayonlarda təxribata əl ata bilər. Ənənəvi olaraq onlar Ukraynanı bioloji silahdan istifadə etməkdə ittiham edərək bunun məsuliyyətini Ukraynanın üzərinə atmağa çalışacaqlar, deyib. Bioloji silahın isə vəba xəstəliyi olduğu deyilir. Belə ki, Rusiyanın baş dövlət sanitar həkimi Anna Popova vəba xəstəliyinin qarşısının alınması üzrə əlavə tədbirlər haqqında fərman imzalayıb. Burada Ukrayna ilə həmsərhəd regionlara əlavə xüsusi diqqət yetirilir. Eyni zamanda tibb müəssisələrinin epidemiya əleyhinə tədbirlərin həyata keçirilməsinə hazır olmasını təmin etmək və bunun üçün zəruri olan dərman vasitələrinin hesablamalarını hazırlamaq tapşırılıb. ABŞ və Ermənistan arasında nüvə sazişi imzalanıb. Məlumatı ABŞ Dövlət Departamenti yayıb.
Departamentdən verilən məlumata görə, ABŞ-ın dövlət katibi Anthony Blinken Ermənistanın xarici işlər naziri Ararat Mirzayanı qəbul edib. Görüşdə enerji təhlükəsizliyi sahəsində əməkdaşlığı artırmaq və iki xalq arasında iqtisadi və diplomatik əlaqələri daha da gücləndirmək məsələləri müzakirə edilib. Görüşdən sonra iki ölkə arasında mülki nüvə əməkdaşlıq sazişi imzalanıb. Müqavilə Ermənistanın enerji təchizatını diversifikasiya etmək məqsədi daşıyır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Suriyalı qaçqınlarla bağlı yeni layihəsini açıqlayıb. Prezident deyib ki, 1 milyon Suriyalı qaçqınların könüllü şəkildə ölkələrinə qayıtmasına köməklik edəcək. O bildirir ki, Suriyadakı faciə ilə əlaqədar sərhədyanı əməliyyatlara başladığı 2016-cı ildən bu yana təxminən 500 min Suriyalı təhlükəsiz bölgələrə qayıdıb. Və Türkiyə könüllü qayıdış layihələrini dəstəkləyir. İndi isə 1 milyon Suriyalı qaçqının könüllü geri qayıtmasını təmin etmək üçün yeni layihə hazırlanır. Suriye'nin en kısa sürede güven, huzur, istikrar iklimine kavuşmasını ve herkesin evine, toprağına, işine kavuşmasını temenni ediyorum. Bayramınızı tekrar tebrik ediyorum. Sizleri sevgiyle, saygıyla selamlıyorum. Kalın sağlıcakla. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-13, gündüz 17-20, Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çıxacaq, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 9-14, gündüz 20-25, dağlarda gecə 0-5, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.